Həsənova Mehbarə Sabir kızı, Həsənov Zabil Məhəmmədoğlu, şəhidin ailəsiyəm. Cənab Prezident, mənim video çarxım yayılandan sonra Müstəqim Məmmədov mənim qapıma iki kişi göndərir ki, sən özü də telefonla mənlə danışaraq, deyir ki, sən, mən çəkiliş göndərirəm, jurnalistlər göndərirəm, sən orada deyinə mən yanlış danışmışam, mən səhv danışmışam, məndən üzr istə. Yoxsa sən üzr istəməsən ki, sən nə devlətdən ev gözləmə, nə sən yardım gözləmə, sən heç bir şey gözləmə ginin. Sən gərək üzr istəyəsən, ondan sonra sən yüksəklərdə olasan. Cənab Prezident, üzümü sizə tuturam, köməyi sizdən istəyirəm. Jön məni onlar elə həddə, hərəsinin bir dənə gəlir söz deməyi, hərəsinin məni bir dəfə sıxışdırmağı. Cənab Prezident, jön məni ölüm həddinə gətirir, çatırır. Mən amma artıq bir yolum var ki, mən özümü öldürəm. Mən getmişəm icra hakimiyyətinə, dərdimi danışmağa, ağızlarımda maska otururlar kürsüdə, mən bilmirəm ki, bu müstəqimdir, yoxsa onun qolbəyçidir. Axırı mən badar qalaraq, mən gedib yoldaşımın şəhid olduğu şəkili çıxartdırıb gətirib, bu mənim üçün Möhtərəm Prezident, çox ağır faciədir. Mən bunu çıxartdırıb orada göstərmişəm ki, siz kimi qapıdan qovursunuz, siz kimə içəri girmə deyirsiniz. Bu da mənim yoldaşımın ölüm şahadətnaməsidir. Ölüm şahadətnaməsidir. Mən dərdini bildirirəm, mən ağzımı açıb hardan kömək istəyirəm, mənə baskı göndərir. Mənə hədə qorxu gəlir ki, sən üzr istə, mən nəyə görə üzr istəməliyəm? Yoxsa müstəqimə deyirəm, evindən çıxmağa evini ver. Mən ondan heç nə istəmirəm. Mən deyirəm ki, mənə yetimlərimə ev verin, mənim yetimlərimi bir yan yön eləm. Mən ondan nə istəyirəm ki, ayrı. Amma hara gedirəm, mənə təhqir edirlər. Qaşqın.com oradan deyir ki, məndən kömək istəmə, məndən dəstək istəmə. Oradan müstəqim deyir ki, məndən üzr istə, mən çəkilişim. Nəyə görə? Xahiş edirəm, möhtərəm Prezident. Məni nəzərə alın, mənim videolarımı, mənim 3 dənə qalmış yetimlərimi, xahiş edirəm, kömək edin. Çox xahiş edirəm.